yazdım belə gəmli rəvayət. Birine karşı vardı məndə məhəbbət. Bir vaxtlar onu çok sevirdim, vurulup sanki mələk bilirdim. Geldi vətənə xidmət müddəti, dedik pozmayaq bu məhəbbəti. Aramızda bağladıq biz əhdi peyman, sabah gedirəm əlvida sevgili canan. Dedi sağ salamat get gel sevgilim, senden başkasını sevmez ürəyim. Sağollaşıp geldim anamın yanına, dedim yaxşı bax sən əziz canına. Anamdan alıp xeyir duanı getdim xidmətə, güvənmişdim o vəfasızda olan sədaqətə. Etdim mərcəsinə ön cəbhədə xidmət, bitdi artıq mənim bu xidmətimlə vayət. Sevincə qayıdıb gəldim evimizə, dost tanış şərik oldu sevincimizə. Sən getdim sevgilimin telefonuna, çok təəssüf ki zəng çatmadı ona. Anamdan soruşdum sevdiğim hardadır, anam kövrək halda dedi o uzaqlardadır. Başka birine könül verip birik o kız, sadiq olmayıp seni koydu yalqız. Pula sattı o müqəddəs sevgini, belə vəfasıza vermə pak qəlbini. Bir neçə vaxtdan sonra anam dedi mənim əziz canım balam. Yaşın keçir qocalıram mən, qara saçlarıma düşürdəm. İstəyirəm sənə gözəl toy edim, sonra bu həyatdan rahat gedim. Sən əskərlikdə olanda, vətən keşiyində duranda, qonşumuzun qızı qoymadı məni tək. Səndə bir ömür boyu sev ver ona ürək. Onlar axı bizə deyil yad, atanın ruhu da olar şad. Anamın dediği kimi ettim, o qızı mən ürəkdən sevdim. Birbirimizə olduq həyat yoldaşı, sevip sevilərək olduq söz sirdaşı. Davam edirdi yavaş yavaş həyat, işlerimdə gedirdi rahat rahat. Öpdü keçdi ömürdən aylar illər, bir-birini əvəz edirdi gözəl fəsilər. Artmışdı mənim varım dövlətim, böyüyüb inkişaf etmişti şirketim. İş üçün